Artıq bir neçə gündür Bakıda Milli Kitab Satış Sərgisi keçirilir. Sərgidə yazarlarla görüşlər, oxu saatları, imza günləri, şeir saatı, musiqili proqramlar təşkil olunub. Yazıçılıq və kitab nəşri, kitab tərtibatı, tərcümə ilə bağlı qızğın müzakirə panelləri təşkil edilib. Vəsaitlərimizi görə bilərsiniz. Birinci ibtidai sinflər üçün fərqli-fərqli Azərbaycan dili, riyaziyyat, ingilis dili, məntiq, Azərbaycanda ilk dəfə tərtib etdiyimiz sözlü məntiq kimi vəsaitlərimizi sərgiləyirik. Əlavə olaraq 5-ci, 6-cı siniflər üçün ilk dəfə Azərbaycanda hazırladığımız DKT setlərimiz var. Bunları da sərgiləyirik. Həqiqətən bu kitablara maraqlar çoxdur. Əlavə olaraq da müəlliflərimizi də dəvət eləmişik bura. O müəlliflərimiz bura gələrək imza ataraq öz şagirdlərinə kitablarımızı hədiyə və ya satış olaraq da veririk. Bu cür sərgilərin keçirilməsi inanılmaz dərəcədə müsbət rol oynayır. Həm bizim bu ədəbiyyat məsələsində ümumiyyətlə toplaşacaq bir yerimiz yoxdur əslində. Yazıçıların bir-birindən ünsiyyəti, yazıçıların və onların oxucularından olan tanışlığı və təması yoxdur Azərbaycan cəmiyyətində hal-hazırda. Məhz buna görə də bu cür sərgilərin keçirilməsi inanılmaz dərəcədə möhtəşəmdir. Şəxsən mən hal-hazırda öz kitablarımı satıram və bütün əldə olan vəsaitlər şəhid ailələrinə göndəriləcək. Kömək fondları var bilirsiniz, onlara yükləyəcəyik. Və bu da bizim üçün, sadə vətəndaşlar üçün bir şans olacaq ki, o insanlara, o şəhid ailələrinə kömək etmək və kömək əlini uzatmağa bir şansdır. Artıq demək, çox qısa bir müddətdə çox böyük bir milli kitab satış sərgisi təşkil elədik. Və iki gündür artıq bura böyük bir kitab sevərlər axını var, gördüyünüz kimi. Burada müxtəlif tədbirlər var, yalnız kitab, nəşriyyatların kitab təqdimatı deyil. Eyni zamanda da yazarlarla, şairlərlə görüşlər var. Hər bir saatdan bir-bir panel nəzərdə tutulur bu paneldə. Kitaba aid hansısa bir problem müzakirə olunur. Əhval-ruhiyyə çox son dərəcə yüksəkdir. Gələn insanların sayı çoxdur. Kitaba çox böyük bir maraq var, çox böyük bir həvəs var və bu mənada bu bizi çox sevindirir ki, bizim əziyyətimiz hədər getmir. Biz burada kitablara çox böyük indirimlər etmişik. Ən az indirim 30% indirimdir, amma 70% indirimdə olan kitablar var. Eyni zamanda 1 manata, 2 manata, yəni hər cibə uyğun, hər büdcəyə uyğun burada kitab var. Və kitabların əksəriyyəti Azərbaycan dilindədir, əlbəttə ingilis dilində, rus dilində, türkçədə kitablar satılır. Azərbaycan nəşriyyatlarının da bütün kitablarını burada əldə etmək olar. Qeyd edək ki, sərgi oktyabrın 10-una qədər davam edəcək. Bakı İdman Sarayında keçirilən sərgiyə giriş sərbəstdir. Nərmin Bəhruzi, Mircavid Əminoğlu, Report.